su, ot və yel çərşənbələrini qeyd etdik. Bugün isə ilaxır çərşənbələrdən sonuncusu torpaq çərşənbəsini qeyd edirik. İnanca görə bu çərşənbədə torpaq, təbiət qış yuxusundan oyanır, insanların ovqatı təzələnir. Yaz artıq qapımızın kandarındadır. Torpaq çərşənbəmiz mübarək olsun. Novruz bayramının ən axırıncı elçisi torpaq çərşənbəsini gəncəlilər qədim adət-ənənələrlə qeyd edirlər. Hər kəsin bir-birinə xoş münasibət göstərməsi, sevgi ilə bir-birinə yanaşması, insanların bir-birinə qonaq gedib qonaq gəlməsi, eyni zamanda ən ümdə xüsusiyyətlərdən biri dünyasını dəyişmiş insanların ziyarət edilməsi, onların ruhlarına dua edilməsi, axır çərşənbədə ən üst səviyyədə həyata keçirilən adət-ənənələrdəndir. Hər evdə xüsusi bayram əhval-ruhiyyəsi duyulur. Qız, gəlinlər digər təamlarla yanaşı Gəncə paxlavasını da xüsusi zövqlə hazırlayıb süfrəyə verirlər. Şirniyyatı hazırlayan Fatma xanım paxlavanın bəzi kiçik sirlərini də bizimlə bölüşdü. Birin ikiyə nisbətində şirə bişirilir. Hil, gülab və limon şirəsi mütləq lazımdır ki, şirə xarlamasın. Şirə tam hazır bal şəklinə düşüb qatılaşandan sonra altını keçirdirik və paxlava isti-isti yağda bişib, altı üstü tam bişib qutarandan sonra şirəni soyuq halda paxlavanın üzərinə gəzdiririk. Tovuzda da ilaxır çərşənbəsi təmtaraqla qeyd edilir. Xalqımız yazın gəlişini bayram əhval-ruhiyyəsi ilə qarşılayır. Qədim ənənəmiz bu gün də yaşadılır. Biz indi qədim adətləri yaşadan kəndlərdən biri Tovuzun Əyüplü kəndindəyik. Hazırda sakinlər yazın gəlişinə hazırlıq işləri görürlər. Qız gəlinlər ilaxır çərşənbəsinə xüsusi həvəslə hazırlaşırlar. Ev eşiyi təmizlənir, yorğan döşək çırpılır. Evin kişiləri həyətdə ağacların dibini belləyir. Su üstünə çıxırıq, orada dilək diləyirik. Allah nə arzulayırıqsa, elə bir o qədər bizdə inam var ki, o su üstündə nəsə desək, elə bilirik ki, həmin şey əməl olunacaq. İlaxır çərşənbədə ən çox müşahidə elədiklərimizdən biri də din dinləmə deyirlər bizdə. O kimisə dinləmək. Axşama dönən vaxtı, şərq arşan vaxtları kimsə bir il gözləyir ki, bir niyyət tutacam, o niyyətin çin olmasını nə cür biləcəm. Qulaq asırlar, dinləyirlər ki, görək hardan nə səs gələcək. Əgər xoş səs gəlirsə, düzələn səmtə sözlər işlənirsə, bu zaman niyyətim çin olacaq deyir, həyata keçəcək deyir, ümidlənir insanlar. Əyüblü kəndində hər il ilaxır çərşənbədə kəndin öz adətinə görə seçilən xüsusi ənənə var. Həmin gecə qəbirsanlıq ziyarət edilir, məzarlar önündə dünyasını dəyişənlərin ruhunu şad etmək məqsədi ilə şamlar yandırılır. Adətə görə bu çərşənbədə yumurta döyüşdürülür, qapı pusulur, papaq atılır, azarım, bezarım odda yansın deyib tonqalın üzərindən atlanırlar. Səadət Ayaz qızı Mədinə Niknəcat, Anar Sərvaz, Şalal Ağaşirinova, ATV Xəbər.